da şəhər çıxsın, dəstək olsun. Ayaq üstə durub, başı yıxılır, aşır. Qurbanım sizə, mən də istəyirəm, mənim balam böyüsün. Kanalımıza müraciət edən Maysa xanım deyir ki, övladı balaca Fikrət yeriyə bilmir. Uşaqda bir neçə xəstəlik var. Ana imkanı çatan qədər müalicə etsə də, dərmanlar çox bahadır. Qaynatası, qaynanası kömək etsə də, ailənin maddi imkanı aşağıdır. Maysa xanım oğlunun sağalmasını istəyir. Müalicə var, lakin ailənin pulu yoxdur müalicəyə. Ana üzünü tutub Azərbaycanın xeyirsevər şəxslərinə səslənir, köməklik istəyir. Biz də əminik ki, Azərbaycan xalqı öz yardım əlini uzadacaq. Nedir deyə bir ana kimi dərdimi deməyə nə biraz çətinlik çəkirəm. Amma ki, çadır yoxdur, çarəsiz qalıb sizdən imdad istəyirəm, dəstək istəyirəm, dayaq istəyirəm. Bu körpə balanı görürsünüz, onun 5 yaşı var. Onun 5 yaşı var. Bu nə durub cəzə bilir, nə ərbə deyir, əlindən tuturamsa bir həftə addım atır, da yatır. Mən bu varlı insanlardan, imkanlı insanlardan, yaxşı insanlardan, necə deyərlər, İmkanı olan, yani xahiş edirəm, mənə köməli edin, bu balama da dəstək olun, bu balam dursun, gəlsin. Necə deyirlər, valla bilmirəm, necə mənə dərdimi anladım ki, məsələn, Azərbaycan xalqı mənim bu dərdimə şərik çıxsın, dəstək olsun. Bu cür uşaqdır, bax, belə də tutursan durmur. Ayaq üstə durur, yıxılır, aşır. Qurbanım sizə, mən istəyirəm, mənim balam böyüsün, bu əsgər balalar ki, mən əsgər olsun. Yeni gələn əsgərliyə olsun, vətən oğlu olsun. Bir ana üçün bu göz dağıdır. Heç bir özümə bağışlaya bilmirəm. Nə də valla imkansızlığımdır, imkanım yoxdur ki, bu uşağı öyrəmişəm. Gücüm çatan qədər eləmiş, amma indi heç bir gücüm çatmır. Çox xahiş edirəm. Yenə də deyirəm, Azərbaycan xalqında yaxşı daylardan, əmlərdən, atalardan, yaxşı bacılardan, xeyrxalq insanlardan xahiş edirəm. Mənə dəstək olun, bu balam dursun gəlsin. Bunun 3-4 cürə xəstəliyi var. Necə deyirlər, anamın xəstəliyi var, raxitli var, başında problemi var. Amma həkimə deyir ki, onlar düzəltmək olar, amma gözüm çatmır. Heç cürə buna imkan verir, maddi cəhətdə gözüm çatmır. 5 uşaqdır, Allah'a and olsun, birinin ayıqqabısını tapa bilirəm, birinin yox. Birinin patı tapıram, birinin yox. Ancaq onlar deyir, nədə rəvd edir, ancaq bu uşağa mənə kimsə dəstək olsun. Bu uşağı durur, qızım ayaqlı, mən istədiyim anamın kimi qalam ayaq istədik gəzir. Heç cürə dəyənə bilmir, heç cürə bir şey deyə bilmir. İstəyir, uşaqları görür ki, məsələcə yaşlı uşaqlar olur, gəlir bura qalxmaq istəyir, cavab vermir, özünü çırpır yerə ki, mən də durmaq istəyir, mən də gəlmək istəyir. Mən də hərəkət etmək istəyirəm. Necə deyərlər, valla, nə bilmir. Dərdimi necə anlattığımı baş bilmirəm. Yanlayan, bilən olar da, xəstə uşaq olanlar var ki, bilir ki, dərdim nədir. Necə analar var ki, bilir dərdim nədir. Çox xahiş edirəm Beynədə, çox xahiş edirəm Azərbaycan xalqını, Azərbaycan oğullarınızdan. Necə deyirək, əsgər analarınızdan, əsgər atalarınızdan. Bax, onlar necə istəyir, onlar əsgər edir, mən də belə istəyirəm ki, böyüdüm. Onlar kimi fəxr edirəm ki, mən bir balam əsgər keçdim. Necə, o soğumda da problem var. Ancaq o ayaq üstədir, o gəldi, o balam yox. Çox xahiş edirəm sizə. Ey Azərbaycan xalqı, hələni bilirəm ki, əvvəlçilərin özünə görə dərdi var, mən də bax bu dərdim var. Qurban olun, bu uşağıma dəstək olun, bu uşağım dursun gəlsin. Bircə bunu istəyirəm, həyatda ən xoşbəxt günümü olar ki, bu uşağım bax, ayaq atıb gəlsin. Beş yedir ki, mən bundan çapalıyıram. Allah ömür versin, qaynatam, qaynanam, valla bu yeri yurdu da o verir, mənə dəstək olun. Bu dəqiqəsində dəstəkliləri əlimdədir, mənə hər tərəf yardım edir, amma gözüm çatmıyor. Billah çatmıyor, heç bizə çatdıra bilmir. Elə dərmanlarının birini alıram, məsələn 50 manatı, 60 manatı başa görür. Nə qədər dərman ilə yazılar, onlar mən heç birini çatdıra bilmirəm. Bu formada bu uşağa ayaqlarında raxitlik var, bədən burdan aşağı işləmir, danışığı yoxdur. Kim durum gəlsin, mən də hamı kimi ayaq tutum.
Dağların ətirli çiçəklərinin təravətini özündə cəmləyən təbii arbalını sizə təklif edirik. Təbiətin insanlara bəxş etdiyi bu möcüzəvi məhsul əldə etmək üçün ekranda gördüyünüz nömrə ilə əlaqə saxlamağınız kifayətdir.